Oktyabr ayı üçün bürclər üzrə aylıq astroloji proqnoz. Qoç bürcü. Ayın ilk yarısı o qədər də uğurlu vaxt deyil. Nəzərdə tutduğunuz ciddi planları təxirə salın. Qarşılıqlı münasibətlər zəminində də ehtiyatlı olun. Sizə aidiyyatı olmayan məsələlərə müdaxilə etməyin. Ulduzların düzümü həmin müddətdə riskdən uzaq olmağı tövsiyə edir. Əks təqdirdə cəhdləriniz boşa çıxacaq. Ayın 17-sindən sonra isə uğurlu və uzun müddətli danışıqlarda iştirakınız gözlənilir. Ola bilsin ki, arzuladığınız mənsəbə yetişəsiniz. Ulduzlar maddi durumunuzun sentyabr ayındakından daha səmərəli olduğunu xəbər verir və tövsiyə edir ki, pul barədə qənaətcil olasınız. Fəaliyyətlə bağlı yeni gedişlər etmək üçün imkan qazanacaqsınız. Bu yönümdə müttəfiqlərinizin köməyindən maksimum yararlanmağa çalışın. Buğa bürcü. Göy qübbəsi şəxsi işlərinizdə böyük dönüş yaranacağından xəbər verir. Perspektivlərinizi reallaşdırmağa can atın və vaxtın qıtlığını nəzərə alıb yalancı həmkarlarınızdan uzaqlaşmağa çalışın. Əks təqdirdə bir neçə amillə rastlaşacaqsınız ki, bu da ayın ortalarına qədər ovqatınızda mənfi çalarlar yarada bilər. Bu ay çox pul xərclənməsəniz, fəaliyyət sahəsində müəyyən irəliləyişlərə nail olacaqsınız. Üstəlik, iki tərəfli sövdələşmələrin uğurlu olacağını nəzərə alıb aktivliyinizi artırın. Ayın 13-ünə qədər vaxtınızı qalmaqalsız başa vura bilsəniz, sonrakı müddətdə hər hansı problemləriniz olmayacaq. Şəxsi büdcənizi artırmaq üçün 23-27 oktyabr aralığından bəhrələnin. Planetiniz Veneranın hakim olması, yəni 1-22 oktyabr aralığı enerjinizi xeyli artıracaq. Bu enerjini xeyirxah işlərə yönəltməyə çalışın. Çünki indi savab qazanmaq qarşınızda bağlı qalan qapıların açılmasına zəmin yaradacaq. Ötən ayla müqayisədə ailə-sevgi münasibətləri daha romantik müstəviyə keçəcək. Göy qübbəsi ev dəyişmək, təzə mənzil almaq üçün uğursuz vaxt olduğunu bildirir. Əkizlər bürcü. Bu ay rastlaşacağınız hadisələr daha çox öz rəftar və gedişlərinizdən asılı olacaq. Belə bir ərəfədə hansısa risk düşünülməmiş, məsləhət edilməmiş addımlar sizə ağrı verə bilər. Heç olmasa ayın 20-sinə qədər deyilənlərə riayət edin ki, müvəffəqiyyəti özünüzə yaxınlaşdıra biləsiniz. Tövsiyələrimizə məsuliyyətlə yanaşdığınız təqdirdə ayın 4-dən başlayaraq fəaliyyət zəminində ciddi irəliləyişlərə nail olacaqsınız. Aldığınız təkliflərə məsuliyyətlə yanaşın ki, bəhrəsini görəsiniz. Oktyabrda bir xoşa gəlməzlik də səhhətinizlə bağlı ola bilər. Belə ki, ayın 2-ci 10 günlüyündə duzlaşmadan, daxili orqanların soyuqlanmasından, həmçinin qan dövranı ilə bağlı problemlərdən əziyyət çəkə bilərsiniz. İmkan olsa, ayın lap əvvəllərində bu problemə əncam çəkin. Qarşılıqlı münasibətlərdə 3-9 oktyabr aralığı müəyyən gərginliklə müşayiət olunsa da, ayın qalan hissəsi mülayim keçəcək. Hətta ayın ilk günlərində İnsanlığa xatir ünsiyyətiniz pozulan şəxslərlə barışmağınız böyük savab ola bilər. Ailə sevgi məsələlərində hər şey qaydasında olacaq. Əgər maddi durumunuz kifayət edərsə, oktyabrın son həftəsində evlilik, xeyir işlər görə bilərsiniz. Xərçəng bürcü. Ən üstün mənəm kimi dəhşətli fikirlərdən uzaq olsanız, ulduzlar oktyabrı uğurlu tərzdə başa vuracağınıza təminat verir. Ayın ilk yarısından bacardığınız qədər savablar qazanın. İlk növbədə bürcünüzə xas olan qeybət və dedikodudan uzaq olun. Qarşılıqlı ünsiyyət zamanı eqaistlik və ya acıdillik etməyin. Səmimi və təbii olmaq, reallığa düzgün qiymət vermək, qohumlarla əlaqə qurmaq başlıca vəzifənizə çevrilməlidir. Astroloji göstəricilər oktyabrın 13-dən etibarən maddi sıxıntılarınızın azalacağını bildirir. Fəaliyyətlə bağlı aldığınız dəvətləri yerə salmayın. Çünki bunun sonrakı aylar üçün böyük səmərəsi ola bilər. Ayın son həftəsi bürcünüz üçün xüsusilə məsuliyyətli olacaq. Amma həlledici və ya riskli məqamlarda yanlışlıq etməyin ki, planlarınız pozulmasın. Göstərilən müddətdə çoxsaylı xeyir işlərdə iştirak edəcəksiniz ki,
Bunun nəticəsində xeyli maraqlı və etibarlı dostlar qazanacaqsınız. Ayın ortalarında səhhətinizə fikir verin. İmkan daxilində sükan arxasında az oturun. Şir bürcü. Oktyabrın gəlişi sizə müəyyən problemlər aşılaya bilər. Çünki qızıl payızın ən sərt ayı hesab olunan bu ərəfədə anlaşılmaz situasiyalarla vaxtaşırı qarşılaşdığınızdan özünüzü itirə bilərsiniz. Belə məqamlarda yanınızda mütləq etibar etdiyiniz bir simsarınız olmalıdır. Əks təqdirdə uğursuzluqlarınız çox ola bilər. Əgər göy qübbəsinin bu tövsiyələrinə əməl etsəniz, qarşınızı kəsən maniyələri asanlıqla dəf edə biləcəksiniz. İmkansızlara yardımçı da olmağa çalışın. Oktyabrın 12-sindən başlayaraq həyatın bütün sahələrində yeni simalarla qarşılaşacaqsınız. Bu sıraya dostluq və tanışlıq, sevgi görüşləri, perspektivli işbirliyi də daxildir. Hətta qəlbinizdə sevgi yeri boşdursa, ixtiyarınızda olan bu ərəfədən yararlanıb sevgili də tapa bilərsiniz. Ulduzlar məsləhət görür ki, 21-24 oktyabr arası şəxsi əmlakınızı, ev eşiyinizi, o cümlədən qiymətli əşyalarınızı qoruyasınız. Əks təqdirdə oğruların təcavüzünə məruz qala bilərsiniz. Ötən ay o qədər də qənaətbəxş olmayan maliyyə vəziyyətiniz ayın 12-sindən etibarən qaydasına düşəcək. Ay ərzində iş yerinizi dəyişmək fikrindən daşınmağa çalışın. Qız bürcü. Əməkdaşlıq zəminində müsbət dönüşə hazır olun. Bununla siz ötən 2 ayda yarımçıq qalmış işlərinizi sürətləndirə, böyük nailiyyətlər əldə edə bilərsiniz. Bu barədə oktyabrın 13-ünə qədər olan vaxt xüsusilə əhəmiyyətlidir. Risk etməkdən də qorxmayın. Yeganə tövsiyəmiz odur ki, işdə və ünsiyyətdə tələskənliyə yol verməyəsiniz. Elə davranın ki, yalnız rəğbət qazanasınız. Pulla bağlı problemləriniz isə ayın 2-ci həftəsindən etibarən qaydasına düşəcək. Ailə sevgi münasibətlərində həqiqətin tərəfində durun. Siyasi oyunlara qatılmayın, çünki siyasi arenada əslində nələrin baş verdiyini anlamaq iqtidarında deyilsiniz. Oktyabrın 2-ci yarısında çoxdan bəri görmədiyiniz insanlarla rastlaşma ehtimalınız var və bu hadisə gələcək həyatınız üçün önəmli rol oynaya bilər. Əgər siz ibadət edən insansınızsa, bunun səmərəsini daha yaxşı görəcəksiniz. Göy qübbəsi ayın son həftəsi iş yerində rəhbərliklə ehtiyatlı davranmağı, mübahisələrə getməməyi məsləhət görür. Əks təqdirdə əlinizdən çox şey çıxa bilər. Əgər uzaq yola çıxmaq istəsəniz, 18-21 oktyabr aralığını seçin. Tərəzi bürcü. Fərdi fəaliyyət prinsipində müsbət dönüş yaratmaq istəyirsinizsə, qızıl payızın bu romantik dövründən maksimum istifadə edin. Xüsusən də öz bürcünüzün hakimiyyəti müddətində, yəni 1-23 oktyabr aralığında hamıdan aktiv olmalı, hər kəsə qarşı mehribanlıq və saygı göstərməlisiniz. Əks təqdirdə ilin sonuna qədər şanslarınızı itirəcəksiniz. Ümumiyyətlə, oktyabr ayı bürcünüz üçün kifayət qədər səmərəli keçməlidir. İşbirliyi qurduğunuz adamlarla perspektivli nəticələr əldə edə bilərsiniz. Ulduzlar daha çox maliyyə baxımından uğurlara yiyələnəcəyinizi bildirir. 24-29 oktyabr aralığında isə fəaliyyətə ara verməyiniz məsləhətdir. Yaxşı olar ki, həmin müddəti ürəyinizə yaxın olan simsarlarınızla bir yerdə keçirəsiniz. Qısa müddətli səfərlərə də çıxmaq, ziyarətə getmək də olar. Hər halda bu daxili niskilinizi azalda bilər. Ən başlıcası isə ixtiyarınızda olan bu zaman kəsiyində bürcünüzdə bərqərar olan yersiz lovğalığa, mənəm-mənəmliyə, ziddiyyətli qərarlara yox deməli, ünsiyyətdə olduğunuz hər kəslə mərhəmətli davranmalısınız. Əqrəb bürcü. Fəaliyyət göstərdiyiniz müəssisələrdə təmkininizi qorumağa çalışın. Hətta haqsız addımların şahidi olsanız belə cavab tədbirlərini sonraya saxlayın. Ən az ona görə ki, mübahisə sizə başucalığı gətirməyəcək. Qeyri-adi uğurlar gözlənilmədiyindən ayın ilk yarısında başınızı adi işlərlə qatmağa çalışın. Hansısa perspektivli iş görəcəyiniz inandırıcı deyil və yalnız gözləmə mövqeyində durmağınız məsləhətdir. Oktyabrın 17-sindən sonra təzadlı günlər yaşasanız da hansısa uğursuzluqlarınız olmayacaq. Çünki psixoloji dəyanətiniz buna imkan verməyəcək. Həmin ərəfədə xüsusən də öz bürcünüzün hakimiyyəti dövründə, yəni oktyabrın 23-dən sonra rəqiblərinizə qarşı üzü yumşaqlıq nümayiş etdirməyin.
Yeri gəlmişkən ayın son həftəsində əvvəlki gərginliyinizdən əsər əlamət qalmayacaq. Bu amil iş yerində və qarşılıqlı münasibətlərdə daha çox müşahidə olunacaq. Ulduzlar, bu ay çoxsaylı məclislərdə iştirakınızdan, ailə sevgi münasibətlərində qənaətbəxş gedişlər edəcəyinizdən də xəbər verir. Oxatan bürcü. Təəssüflər olsun ki, ayın ilk 10 günündə maliyyə çətinliyiniz yarana bilər. Amma bunun səbəbini başqalarında deyil, məhz özünüzdə aramalısınız. Çıxılmaz vəziyyətə düşməmək üçün müəyyən qədər borc götürmək olar. Ulduzlar ünsiyyətdə olduğunuz insanların bədxahlığına neytral yanaşmağınızın da əleyhinədir. Çünki uğursuzluqlarınızın əksəriyyəti cəsarətsizliyinizdən irəli gəlir. Ümumiyyətlə isə pulla bağlı problemləri nəzərə almasaq, bu aralıqda hansısa çətinliyiniz olmayacaq. Öhdənizə götürdüyünüz işlərə məsuliyyətlə yanaşsanız, hətta ayın sonuna dək maddi durumunuzu da təmin edə bilərsiniz. Ayın 19-undan etibarən bəzi kəmkəsir işləriniz qaydasına düşməlidir. Həmin müddətdə hər hansı addımı atmazdan qabaq ehtiyat tədbirlərinizi artırmalısınız. Astroloji göstəricilər arabir sevgi ünvanına da başvurmağınızı tövsiyə edir. Nəzərə alın ki, bu ay təkanverici qüvvəniz məhəbbətdir. Bundan başqa yeni insanlarla ünsiyyət, tanışlıq və perspektivli sövdələşmələr gələcəyə nikbin baxmağınıza səbəb olacaq. Vilayətlərdə yaşayan doğmalarınızla mümkün qədər əlaqə saxlayın. Oğlaq bürcü. Mənfi yüklü emosional duyğularınıza baxmayaraq kifayət qədər düşərli zaman kəsiyindən keçəcəksiniz. Bu prosesi daha ideal səviyyəyə yüksəltmək üçün ətrafınızda sadiq tərəfdaşlar toplamalısınız. Astroloji göstəricilərə görə oktyabr ayının ən varlı zodiak işarəsindən biri də siz olacaqsınız. Azı 2 dəfə qazanmaq şansınız var. Göy qübbəsi bu arada aldığınız bütün təkliflərə razılıq verməyi təvəqqə edir. Ayın ilk həftəsində müqəddəs ziyarətgahlara tez-tez baş çəkin ki, daxili gərginliyiniz səngisin. Köhnə mübahisələrə, yarıtmaz tərəfdaşlarla haqq hesab çürütməyə qayıtmayın. Yalnız böyük ideyalarınız barədə düşünün. 5-7 oktyabr aralığında mənfi enerjili ayın bürcünüzdə qərar tutması onsuz da bədbin olan ovqatınıza biraz da mənfi təsir göstərə bilər. Bilirsinizmi niyə? Çünki bu bədbinliyi özünüz yaradırsınız. Bəlkə bir anlıq hər yerdən təcrid olunub real dünya barədə düşünəsiniz. Axı kiminsə sizə düşmənçilik etmək fikri yoxdur. Elə isə insanlara qarşı niyə bu qədər kin göstərməlisiniz? Özünüzdə güc tapın ki, oktyabrın son 10 günlüyündə gözlənilən ideal məqamlara, xoşbəxt anlara qovuşmağa layiq olasınız. Xilas yolu aramaq istəsəniz, izləyicilərimizə məlhəm olan kanalımıza baxmaqda davam edin. Su tökən bürcü. Qızıl payızın bu ilıq ayında cərəyan edən proseslərin nəticəsi çıxardığınız qərarlardan asılı olacaq. Güz ölçüb bir biçin, çünki ən xırda bir yanlışlıq da sizə baha başa gələ bilər. Yaxşı olar ki, bu ərəfədə təcrübəli və etibar etdiyiniz şəxslərlə məsləhətləşmələr aparasınız. Ulduzlar oktyabrın ilk yarısını daha çox istirahətə, savab işlərin sayını artırmağa həsr etməyinizi istəyir. Ağır fiziki işlər və ya digər fəaliyyət növü sizə o qədər də səmərə verməyəcək. Mənfi enerjili ay bürcünüzdə olduğu günlərdə, yəni 7-9 oktyabr aralığında və tərəzi bürcünün hakim olduğu dövrdə 1-22 oktyabr aralığında daxili orqanlarınıza diqqət edin. Ümumiyyətlə, ikisi də eyni vaxtda düşür, 1-22 oktyabr aralığında daxili orqanlarınıza diqqət yetirin. Özünüzü daha çox infeksiyon xəstəliklərdən, əsəb sarsıntılarından qoruyun. İşgüzar sövdələşmələrdə isə humanizm prinsiplərinə aldanmayın, nə də özünüz kimisə aldatmağa çalışmayın. Pulla bağlı bütün riskli işlərinizi təxirə salın. Ümumi götürsək, bu ay həyatınızda müsbət dönüş başlamalıdır və təbii hal kimi bunun üçün ciddi sıxıntılar keçirəcəksiniz. Böyük işdən qabaq çünki qurban vermək lazımdır. Bu səbəbdən də yaxşı insanlarla münasibətlərinizi qorumağa çalışın. İndi sizə dost itirmək üzüntü gətirə bilər. Balıqlar bürcü. İlk növbədə maliyyə məsələlərinə həssas yanaşın. Bir qədər qənaətcil olun. Çünki istəsəniz də, istəməsəniz də bu ayı kasıbçılıqla başa vura bilərsiniz.
Fəaliyyət zəminində isə bütün vacib iş və planlarınızı ayın 2-ci 10 günlüyünə təyin edin. O vaxta qədər isə yalnız ümumi işlərinizdə aktivlik göstərin. Ulduzlar bu ay daşınmaz əmlak alış-verişindən uzaq olmağınızı məsləhət görsə də, biznesin digər sahələrində uğurlara yaxın olacağınızı bildirir. 22-24 oktyabr aralığında bəzi qalmaqallı proseslərlə üzləşə bilərsiniz. Cətlərinizin boşa çıxması, uğursuz sövdələşmələr, səhhətlə bağlı bəzi narahatçılıq və bu kimi digər mənfi fəsadlar deyilən sıraya daxildir. Odur ki, həmin ərəfədə daha çox neytrallıq nümayiş etdirməyiniz lazım gələcək. Göy qübbəsi bir əldə iki qarpuz tutmağınızı məsləhət görmür. Çalışmalısınız ki, reallığa uyğun hərəkət edəsiniz. Ulduzlar qarış və söyüşlərdən uzaq olmağı, falçı və cadugər yanına getməməyi məsləhət görür. Çünki bu ay sizin ruhi saflaşma prosesinizdir və gərək Tanrıya xoş getməyən addımlardan yayınasınız. Ədalətsiz insanları görəndə, haqsızlığın şahidi olanda üsyankarlıq göstərməyin. Əksinə, təmkin nümayiş etdirməklə öz ideyalarınızı tədricən onların beyninə yeridin. Axı siz dünyanı düzəldə bilməzsiniz, necə ki bütün fatihlər bunu bacarmayıb. Məndən bu qədər, diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.